Aziz cazseverler, 16. Baku Caz Festivali'nin nöbeti konsertinde ilk günümüzün nöbeti konserti ise Freedom's Trio'nun ifasında da. Freedom's Trio İsveç'ten olan bir gruptu ve bu trio'da biz akustik gitarada İsveç'ten olan bir ifaçını ve aynı zamanda demek bas gitarada zerb aletlerinde İsveç'te yaşayan ama esen biri bas gitaracı Brezilya'dan da zerbçi ise Afrika'dan da. Ve onların esinde çalgısında da Afrika motiflere oldukça üstünlük teşkil eder. Bak o ritimler, o drive frazlar hamısı Afrika musikisinden gelen elementler özünü tam şekilde bir ruse verir. Musikinin istikameti ise hem Afrika hem caz hem böyle deyik majör bu havada da her bir şey. Yani sanki çok böyle deyik ışıklı gelecek var, ışıklı keder de bir keder var musiklerinde ve aynı zamanda drive de var. Çok güzel bir konsertti. Hususen de bas gitar açının o drive'lı soloları dikkati çerbedir. Gelin birlikte izleyelim. Əziz cazseverlər, çoxdan da belə maraqlı konserti izləmirdim açığı. Bu musiqi Afrika musiqisi ilə sanki world music deyilən bir istiqamət ki var, onu özündə etiqa edir. Bax, bas gitaraçının improvizələri, onun belə drive-lı improvizələri bir qədər mənə Richard Bananın yanaşmasını xatırlatdı. Akustik gitaradakı ifaçının improvizələri isə bir qədər John McLaughlin'in təsirini mənə aşıladı. Və eyni zamanda zərb alətləri ifaçısının həm zərbdə ifa edərək eyni anda unison olaraq skit vokalı olan improvizələri də diqqəti cəlb edirdi. Bax, bu maraqlı bir harmoniya təşkil edir və ən əsası bu belə bir xoş bir mühit var. Əslində o Afrika musiqisi, world music yeri gəlmişkən səhnədə onlar tamaşaçılarla ünsiyyət qurdular. İlk dəfə Stokholmda necə tanış olmaqlarından danışdılar və zərbçi isə yeniyetməli yaşlarında Azərbaycan haqqında ilk dəfə məhz bir caz musiqisini dinləyəndən sonra xəbər tutduğunu bildirdi. Söhbət Əzizə Mustafazadan gedir. Bax, belə maraqlı bir konserti yaşayırıq. Odur ki, caz festivala daha da yaxın olaq. Altıncı Baku Caz Festivali'nin ilk gününde Freedom's Trio'nun güzel bir çıkışı oldu. Ben isterdim onların teessüratlarını hal-hazırda öğrenek. I would like to congratulate you. Ben sizi güzel, heyrətamiz konsert münasibətiylə təbrik etmək istərdim. Yadda qalan oldu konsert. Və sizin həm konsert, həm də Bakı barəsində olan təəssüratlarınızı bilmək istərdik. İlk növbədə deyim ki, biz ötən gecə Bakıya gəldik. Şəhəriniz gözəl və insanlarınız dostcanlıdırlar. Bir məqamı da xüsusilə vurğulamaq istərdim ki, tamaşaçılarınız, auditoriyanız da möhtəşəm və eyni zamanda ünsiyyətçil idi.
razıyam, her şey əlaydı. Onu demək istərdim ki, sizin çox dadlı yeməkləriniz var. Bu mənim üçün çox vacib məqamdır. Adətən yemək xoşuma gəlməyəndə, mən dərhal evə qayıdıram. Həmkarımın da dediyi kimi, burada olmağımıza çox şadıq. Həssas tamaşaçınız var, onların hər biri bizimlə ünsiyyət qurur və öz emosiyalarını nümayiş etdirməkdən çəkinmirdilər. Demək istəyirəm ki, sizin sololarınız mühtəşəm idi. Texnika, virtuozlu baxımından cəlb edirdi və sizin təəssüratlarınızı da bilək. Mənim ilk təəssüratım elə aeroportdan başladı. İnsanların təbəssümü, gülər siması məni cəlb etdi. Şəhərinizi gəzərkən gözəl məkanlarınızı gördüm. Bakı tarixi və incəsənət baxımından olduqca seçilən şəhərdir. Ətrafdakı incəsənət nümunələri məni sözün əsl mənasında valeh etdi. Hələ də bunun təəssüratları altındayam. Fikrimcə sizin musiqiniz caz, Afrika musiqisi və world music istiqamətlərinin qarışığından ibarətdir. Siz də elə düşünürsünüzmü? Bəli, mən də sizin kimi düşünürəm. Biz müxtəlif mədəniyyətlərin musiqisi ilə sıx təmasdayıq. Amma əsas musiqinin ürəkdən, səmimi qəlbdən gəlməsidir. Bax, o zaman musiqi əla səslənəcək. Salam Baku, salam Azərbaycan.